çıktığı Zaqatala rayon polis şöbəsi araşdırır. Region xəbəri hər gün izləyən tamaşaçılarımız yaxşı bilir. Keçən buraxılışlarımızda Qaxın Fıstıqlı kəndində 50-yə yaxın xırdabuynuzlu heyvanların tələf olması ilə bağlı xəbər vermişdik. Sakinlər bunu yanlış peyvəndləmə ilə əlaqələndirirdilər. Hadisənin əsl səbəbi məlum olub. Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidmətinin məlumatına görə baytarlıq mütəxəssisləri patoloji yarma aparıb və həmin heyvanların iti fasilyozdan tələf olmasını müəyyən edib. Xəstəlik baytarlıq laboratoriyasında da öz təsdiqini tapıb, tələf olmuş heyvanlar baytarlıq sanitariya tələblərinə uyğun zərərsizləşdirilib və xəstəlik qeydə alınan ərazidə dezinfeksiya işləri aparılıb. Həmin heyvanlara bildiyiniz kimi ildə 2 dəfə yaz, payız aylarında qurd xəstəliyi əleyhinə dərman preparatları verilməlidir. Lakin heyvan sahibi tərəfindən bu tədbir aparılmalı. Lakin heyvan sahibi bu qurd xəstəliyinə görə dərmanın verilməsini, yəni dehilimizasiyanı ləngitmiş, bunun nəticəsində də qaraciyər zədələnmiş və buna görə də qaraciyərin zədələnməsi nəticəsində xırdabuynuzlu heyvanlar arasında ölüm halları baş vermişdir. Əgər heyvan sahibi aparmamışsa, onun öz deməli səhlənkarlıq ucbatından ölüm hallarına yol verilmişdir. Bunun üçün kompensasiya düşmür. Nəhayət ki, xoş bir xəbərlə davam edirik. Şəkinin şəhər mərkəzindən 25 kilometr aralıda yerləşən Baş Küngüt kəndində yenidən